Mən çox məhkəmə prosesindən çıxmışam, istəyir siyasi, istəyir qeyri-siyasi. Bu qədər qanun verir, prosesə qanun verir, pozulduğunu görməmək. Formal qayda da olsa müəyyən qədər prosesə qanun verir, hakimə əməl edir. Burada isə heç bir prosesə qanun vericidən söhbət belə gedə bilməzdir. Bu gün Kənan Teymurla bağlı məhkəmə növbəti prosesi həyata keçirildi və məhkəmədə zərər çəkən Ələkbərov Fərrux dindirildi. O dindirməmişdən əvvəl prosesə qanunverici kobud şəkildə pozulmağa başladı. İlk növbədə sərbəst ifadə vermədən hakim ona suallar verməyə başladı və bunu etiraz etdikdən sonra o bir qədər sərbəst ifadə verdi və ondan sonra hakim suallar verildi. Və suallar verilərkən o artıq özünü müdafiə tərəfinə qarşı tutub böyük bir aqressiv aparırdı. Aqressiv olan kimi mən suallara cavab verməyəcəm, cavab vermək istəmirəm, konkret olaraq mənim suallarıma cavab vermək istəmir. Bir neçə dəfə Azad Məcidovdan xahiş edir ki, onun hüquq vəzifəsini izah et ki, o suallara cavab vermək borcludur. Lakin o konkret sonunda qəti sürətli bildirdi ki, cavab verməyəcəm və bu hakim ona bir yönəldici verir ki, deyirsən cavab verir, deyirsən ki, yadından çıxıb, fikrimdən çıxıb, belə bir şeydir. Konkret olaraq ona yol göstərdi və qadağandır. O, yadımda qanun dedikdə, qanun vericiyə uyğun olaraq biz vaxt istəyirik ki, ekspertizlə bağlı vəsadət verir, çünki yazılı olmalıdır. Hakim təbii ki, buna etiraz elədi, vaxt vermədi, yenidən qanun verici kobud şəkildə pozdu və artıq mənim sualıma bir sualı dəfələrlə təkrar etməyə baxmayaraq, o suallar yox, tamamilə başqa bir şeydən danışılırdı və bununla bağlı yenidən hakimə müraciət edildi ki, ona izah et ki, bu suala cavab verməlidir, konkret cavab verməlidir. Lakin yenə hakim bunun üstünə keçməyə çalışdı. Bundan sonra isə artıq suallardan keçib digər vəkillərə keçmək istədi. Üstəlik də ki, ona tez-tez sənin şikayətin varmı sualını vermək istəyir və biz həmin vaxt artıq bizə imkan verilmədiyinə görə həm məhz sədrlikdən Azad Məcidov tərəfindən həm sualların verilməsinə xüsusi bir şərait yaradılmır, o halda ki, suallar cavab vermirlər və o deyəndə ki, mən vəkilin sualına cavab verməyəcəm, ona heç bir reaksiya vermədi, lakin mənim bir reaksiya verilməli idi. Vaxt istədi, həmin vaxt ərzində o vaxt verməli idi, şəkil yazılı təqdim edilsin, buna vaxt verilmədi və bizim yazmanın istifadə edilək Azad Məcidov yenə ona sual verir ki, nə qədər iddiam var və s. və ilaxı. Tamamilə prosesdə qanunverici pozuldu. Mən çox məhkəmə prosesindən çıxmışam, istəyir siyasi, istəyir qeyri-siyasi. Bu qədər prosesdə qanunverici pozulduğunu görməmək. Formal qayda da olsa müəyyən qədər prosesdə qanunverici hakimə əməl edir. Burada isə heç bir prosesdə qanunvericidən söhbət belə gedə bilməzdir. Teymur Kərimovun növbəti məhkəmə prosesində iştirak elədim. Sadəcə olaraq bir neçəsində iştirak eləmişəm və həmişə olduğu kimi indi də mən şahid oldum ki, məhkəmə kollegiyası bütövlükdə, xüsusən də Azad Məcidov qərəzli, işi qərəzli aparır. Faktları hardasa o prosessual qaydalara uyğun olaraq təqdim eləmir və prosesin saxtalaşdırılmasına xidmət edən əməllərə yol verir. Yəni, nə demək istəyirəm bu istiqamətdə? Məsələn, bax, burada da mən şahid oldum ki, Azad Məcidov birbaşa o zərər çəkilən deyilən şəxsin vəkili kimi çıxış edir. Hakim kimi yox, müstəqil arbitr kimi yox, tərəfsiz arbitr kimi yox. Sadəcə olaraq həmin şəxsin vəkili kimi çıxış edir. Deyir ki, yön verir, istiqamət verir. Deyir ki, sən demək istəmədiyinə deyən ki, yadımda deyil. Bunu hakim deyə bilməz. Sadəcə olaraq prosessual qaydaları pozur, göz görəti pozur. Tövbəkdə o proses iştirakçılarında gözünün qabağında, o müşahidəçilərin də orada görən ictimaiyyət nümayəndələrində gözünün qabağında bu prosesi, prosessual qaydaları pozur, qanunu pozur və bütövlükdə dəri başdan məlum olur ki, hakimin mövqeyi nədir? Hakimin mövqeyi birbaşa həqiqəti meydana çıxarmaq yox, burada aydın olur ki, həqiqəti meydana çıxarmaq istəmir bu adam. Bu adam sadəcə olaraq Teymur Kərimovu sifarişdir, ya nədirsə Teymur Kərimovu
mütləq təhsilləndirmək mövqeyindədir. Məhkəmədə Teymur Kərimov, bütövlükdə hakim kollegiya, hakimlər kollegiyasına bütövlükdə etiraz elədi və orada öz vəsadətini, etiraz barədə özünün o vəsadətini oxudu, onu hakim imkan vermədi ki, axıra kimi oxusun və ona görə də təxirə saldı. Hesab edirəm ki, Azad Məcudov da bilirsiniz də, Amerikanın sanksiyasına düşən həmin o hakimlərdəndir. Azad Məcudovdur, sonra onun yanında oturan Əli Məmmədovdur. Bunların hər ikisi Amerikanın sanksiyasına düşən, Azərbaycanda insan hüquq və azadlıqlarına zərbə vuran, qərəzli iş aparan, siyasi sifarişləri yerinə yetirən hakimlər kimi qeyd olunur və onların barəsində o sanksiyalar qəbul olunur. Və burada da doğrudan da görünür ki, həmin sanksiyalar elə bilə verilməyib və təbii ki, orada reallıqlar var. Teymur Kərimov birbaşa jurnalistik fəaliyyəti ilə əlaqədar həbs olunubdur. Jurnalistik fəaliyyəti bu hakimiyyəti narahat elədiyinə görə həbs olunubdur. Onun ümumiyyətlə, burada da o zərər çəkən özü də etiraf elədi ki, mənim Teymura aid, hətta orada ərizə də yazdı ki, Teymura aid heç bir şikayətim yoxdur. Sadəcə olaraq hakim istəyir, hakimlər kollegiyası bütövlükdə istəyir ki, prokuror da içərisində olmağının bir əli oynayırlar və istəyir ki, nə olur olsun Teymuru günahlandıra bilsinlər və onu cəzalandırsınlar. Bu istiqaməti götürürlər, bu da qərəzli mövqeydir, qanunvericiliyə ziddir. Buna görə də təbii ki, Teymurun o vəsadəti təmin olunmalıdır, əgər qanun işləyəcəksə, təmin olunmalıdır. Və Teymur Kərimovun o etirazı, hakimlər, hakim kollegiyasına bütövlükdə etirazı təmin olunmalıdır. Siyasi məhbusdur, siyasi motivlərinə həbs olunub. Azərbaycan hakimiyyətinin maraqlarına xidmət eləmədiyi üçün həbs olunubdur. Birbaşa jurnalistik fəaliyyətlə əlaqədardır, siyasi məhbusdur və azad edilməlidir.